Bu gün Bakıda Azərbaycan-Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclası öz işinə başlayıb. İclasda Azərbaycanla Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tibb, hərbi təhsil, hərbi sənaye və digər sahələrdə iki tərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə edilir. Hərbi və müdafiə sahəsində inkişaf perspektivləri və əsas fəaliyyət istiqamətləri nəzərdən keçirilir. Qeyd edək ki, iclasın Azərbaycan tərəfindən həmsədri, Müdafiə Nazirinin müavini general leytnant Kərim Vəliyev, Türkiyə tərəfindən isə Başqərargohun ikinci rəisi Kor-general Səlcuq Bayraqdar oğlu idi.